Hem yasalar bildiğiniz gibi ikinci semestre başladı ve ben düşündüm ki üniversite vlogu diye bir video çekeyim ve bu videoda size 3 haftalık üniversite hayatımı göstereceğim. Derslerimiz 16 fevral tarihi, yani 4. gün başladı. Bugün 3 dersimiz olur. En sonuncu dersimiz rəqabət strategiyasıdır. Onun hakkında biraz danışmaq istedim. Çünkü burada Filip sistemiyle ders geçirik. Burada diğerlerle farkı ondan ibarətdir ki, biz mühazirədə də qiymət alırıq. Seminarda da 8 qiymət almalıyıq. Düzdür, biraz çətin görünə bilər. Amma deyirlərəm ki, ən asandı budur. Çünkü burada daha çox şey öyrənirik. Praktiki olarak öğrenirik diye daha çok şey yadımızda kalır. Several days later. Bizim üniversitedə 5-ci günlər dərsləri tədris olunmur. Ona görə də 1-ci gündən başlayaq. Bugün 2 dərsimiz olur. Bank işi seminar və bank işi mühazirə. Müəllimimiz çox savadlı müəllimdir, çox yaxşı müəllimdir. Şəxsən mən bəyəndim və ümid edirəm ki, il sonuna qədər belə düşünərəm. Day 2. İkinci gün üniversitede tez gelmiştim ve bu videoda niye tez geldiğimi izah edirdim. Kısaca deyim ki, mənim apliyasiyama baxan müəllim bize ders keçəcəkdi ve apliyasiyada müəllimdən heç də xoş hal yaşamadığım üçün müəllimdən üzgöz olmaq istəmirdim ve sonradan da öyrənmişdim ki, həmin müəllim bizim kafedra müdürüdür ve bu səbəblərə görə istəmirdim dərsinə gecikim. Ama sonra uşaqlardan öğrendim ki, ilk dersimiz ekonometrikaymış, yani o müəllimin dersi değilmiş. A few moments later. Biz her dersden sonra müəllimlerin belə müzakirəsini aparırıq, yani bəyəndiyi yoxsa bəyənmədiyi kimi. Bu müəllimimizi bəyənmişdi, yani çok savadlı qadına oxşuyurdu. Mən ümid edirəm ki, növbəti dərslərdə də xoşumuza gələcək. Nəhayət növbəti dərsimiz sahibkarlığın əsasları və biznesin idarə edilməsi oldu. Mənə elə gəlir ki, müəllim heç bizim apliyasiyamıza baxdığını xatırlamadı və bu çox yaxşı bir haldır. Çünki qulaq asırdım, yaxşı danışırdım. Sən yoxluyurdun. Yoxluyurdun. Hə. Üçüncü gün səhv otağa geçmişdi, amma kabinetdə otağın nömrəsi ilə yazılmışdı və başqa qrup da həmin otaqda var idi. Sonradan baxdıq ki, bizim otağın nömrəsi dəyişilmiş və biz buna fikir verməmişik. Biz qarışdırmamışıq. Onlar səhv yazıblar. Biz də... Hə, günah təqdirdir. Nə qədər qəribə olsa da, fənnin adı biliklərin idarə edilməsidir və bu fənnin seminarıydı. Yox, bizdən başqa heç kəs dərs öyrənməyib. Ona görə birinci əzəl. Əvvəlki mərhələlərdə faydalı qazıntıların hasilatı, indi isə informasiyanın emalı. Və nəhayət açılış elədiyi semestrin ilk 10-un aldım. Çox sağ olun, mənim. Növbəti dərsimiz rəqabət strategiyasıydı. Dərsin mühazirəsini keçirdik və mühazirədə patokla birləşmişdik. Burada qeyd elədiyim kimi suallara cavab verərək qiymət almalıydıq. Və müəllim axırda qiymətləri yazırdı. Bizim elektron lövhə işləmədi. Elektron lövhə işləmədiyi üçün qiymət yazmaq mümkün deyil idi. Sonra elektron lövhə açıldı, amma müəllim kabinetinə daxil ola bilmirdi, çünki klaviatura işləmirdi. Nəzə bu problemlər həll olundu. Müəllim qiymətləri yazmağa başladı. İlk olaraq patokdan başladı. Sonra bizim qrupun bəxtsizliyindən qiymətləri yazanda kabinet dondu, yəni bizə qiymət yazmaq olmadı. Qayıb və iştirak edir işarələri gəlirdi. Və biz də qərara aldıq ki, bizim qiymətləri vərəqə yazsın. Daha sonra isə bunu dekanlığa təqdim edək ki, kabinetə yerləşdirsinlər. Səbinə. Səbinəyə o yaz. İlham. Sən onu çəkəm. Day 4. 4-cü gün ilk dərsimiz biliklərin idarə edilməsiydi və dərs dəhşətli dərəcədə çox sıxıcıydı. Sözün əsl mənasında yatmışdım. Axır müəllim partiya vurandan sonra yuxudan ayılıb güya dərsə qulaq astım. Sonrakı dərsimiz isə ekonometrikanın seminarı idi. Dərsdə məsələ həll elədik. Orada video çəkməmişəm, amma sonra ekonometrika müəllimimizin danışığından haralı olduğunu müzakirə edib tapmağa çalışırdıq. Yeni uygulamasından mən oxşatdım biraz şeyə. Naxçıvanlara, ama genel olarak biz de 3 days later.
Bugün növbəti həftənin birinci gündür və dərs danışmağa çıxdım. İlk dəfə belə bir müəllimimiz vardı ki, konspektdən baxmağa və slayda baxmağa icazə vermirdi. Şükür ki, dərsi yaxşı öyrənmişdim, danışdım və yenə də onu ala bildim. Azərbaycan Respublikasının Rusiya Federasiyasının İqtisad İlmləri doktoru, eləcə də Azərbaycan Dövlət İqtisad Universitetinin professoru Elnur Sadıqov bizim studiyamızdadır. Elnur müəllim, xoş gəldiniz. Sağ olun, siz bizə diqqətlə yaxınlaşın müəllim. Ümumiyyətlə qonaqlarımız bir neçə dəqiqə öncə gəldi, kulisə əyləşir. Siz ikinci əvvəldə bizim evimizdə olmuşdunuz, aylar öncə bir görüşümüz olmuşdu. Nə olduğu bilinməyən dəftər. Kopya əzdi, nə bilinməyən. İngiliz var. Belki sevgilinleysen söyle kullanın tutsamaz mı? Bilmem hatırlar mısın? Gözlerim ne renkti? Söyle kumralım. Benim adım neydi? Tırnaklarımı da gösterim. Sana gelin. Ay be Arzu birden şarkı çektirdi. Arzu arkadaşı Arzu şey restoran Arzu. Şu adamı da izin gelin de hay ele. Sana kombinin ne? Grubumuzda en büyük yaşa sahip ama en balcı boya sahip. Tomorrow. Bugün 6 həftə olduğu üçün sahibkarlığın əsasları və biznesin idarə edilməsindən ilk dəfə seminarımız olacaq idi və qrup olaraq narahat idik ki, qiymətin necə olacaq. Amma başqa qruplar bizə dedi ki, müəllim normal şəkildə sualları soruşur və qiymət yazır. Buna görə də biraz rahatlaşmışdıq. Universitetdə ən çox xoşladığım şey odur ki, tənəffüsdə qızlarla nəyinsə müzakirəsini aparırıq. Çünki biz əsasən mühazirələrə diqqətlə qulaq asırıq, seminarda danışmırıq və s. Yəni, çox söhbət eləyə bilmirik, amma 10 dəqiqəlik tənəffüsdə nəyinsə müzakirəsini aparırıq. Düzdür, heç kəs heç kəsin fikirlə razılaşmır. Amma o müzakirəni aparmaq, söhbət eləmək mənim həqiqətən çox xoşuma gəlir. Öz bilməsi kitabının müəllifidir. O da fikir söylür ki, bu... Müəllim səni qıraq atanda, qabağa gətirəndə nə hiss elədin? Heç sən, müəllim səhv idi. Əgər biraz zirəşsə... Sən atlacaq idin əsibdən. Biraz zirəşsə sən atlacaq idin əsibdən. Mən? Hə, qayıb da o saat yazdır özdə. Düz demirəm, Raman sən. Nə? Çəkirəm də. Outfit of the day. Bəli. Gözdə. Slay. Oy da boyunuz nə qəşəkmiş. Bunun daşı bilmirəm, baxa, axırı davaya girdi. Ortalama əkizlər və şirbir cümnasibəti. Salam Fərru. Fərru gəl bura. Salam xası, salam Məhəmmə. Fərru, başlayıram videonu, əl elə. Sən də. Vloga düşəksiniz. Deyə bilərəm ki, qorxduğumuz dərs çox yaxşı keçdi. Müəllim sual cavab elədi, rahat şəkildə qiymətimizi də yazdı. Yox, niyə kəsirsən ki? 7 dəfə qarşı qarşıya toxuyur. Bəli. 35 dənə sualın sizindən kollektivləşəcək sonra. Bu bütün hamısı bu verdiyi sual. Hara getdi kamera? Nə verirsə ondan düşürür. Sağ olun, yeni idi. Hə, elə var. Oradadır. Ha, odur, qardaşım, odur. Eventually. Üçüncü gün 6 həftə olduğu üçün heç bir dərsimiz yox idi və universitetə getmədik. Dördüncü gün yenidən universitetə getdik. İlk dərsimiz mühazirə idi. İkinci dərsimiz isə ekonometrikanın seminarı idi. Elə çox qəşə yaraşır və çox gözəl gördür. Elədir. Amma həmişə belə olmuyor. Yox, niyə? Nəzə ilk dəfə pomada vurur. İş yapayım. Mən ilk dəfə ekranadan təqdən girmişəm. Gəlməsindən olar, mənimə gəlməsindən olar. Yemək olmuyorduk mu? Mən dərs öyrənmədim ki. Öyrənmədim. Bilmirsən ki, gələcəyiniz tarihinə burada. Oturursun. YouTuber, in a spot. Orada iş var. Evet, o da indiden məşhur ama. Güzel miyiz? Gedirik də gəzməyə. Gəzməyə yox. Qrupla görüşməyə oğlanlarsız. Bu nədir? Prematina xoğlarımda. Elif hanı, Elif hanı. Elif deyə burada şillər. Baxın. Görmürəm. O kimin telefonudur? Zeynal. Elif'in kimdir? Zeynal kim? Nə? Nə? Sen de Elif'in var, sen de Elif'in var. Onlar yoktu. Onun da inşallah var. Erdi. Ama sen de var. Sen de Elif'in oldu. Zeynep. Elif. Var.
Sonra rəqabət strategiyasında qruplara ayrıldıq və müəllim hər qrupa müəyyən suallar vermişdi. O suallar üzərində hazırlaşıb, sonda təqdim edilməli idi. Strateji Yunan sözü olub, sərkərdə məharəti, hər məharəti kimi tərcümə olunur. Bizdə müdafiəsiniz? Yox, komanda adı nədir? Ama siz baxın. Aksakallar sıra. Zəhmət olmasa dinleyin, uşaqlar. Soran qiymət bizdən narazılıq eləməyin. Bir qrup ordu var idi. Həmin bu ordu Titana hücum edirdi və Titanlardan qorxurdular əhali. Lakin sonradan öyrənildi ki, əslində Titanlar da bunlardan eyni şey imiş və indi də eyni ilə hücuma strategiyasındakı kimi balaca şirkətlər də artıq öz üzərlərində işləsələr biləcəklər ki, lider şirkətlər özləri ilə eyni bir şeydir. Hücum strategiyası fərqləndirici xüsusiyyəti digər strategiyalardan. Bu strategiya rəqabət fokusludur, rəqabət çoxdur. Bazar sıxlaşdıqca, iştirakçı sayı artdıqca qazanc və böyümə azalır. A few minutes later. Kim biz? Təbii ki, heç kimə sıfır yazması deyil və mən heç kimə 8 də yazmayacaq. Siz iki paralel komandaya 10, bu iki paralel komandaya 9 yazaq ki, qiyməti biz düşməsi. Fərruxdan sonra Tatar etirazını bildirdi ki, bizim qrupun balı kəsilsin, çünki Əzzə danışanda animedən spoiler vermişdi. Yəni var ki, axırdan baxmamışdı ona, spoiler verdim də. Hardan baxsın 8 balı kəsməli məni. Yox, deyir 1 ildir deyirdim ki, baxın da baxmamışsınız. Yox, 1 il mənim problemim deyil. Yəni baxmaq, mən vaxt ayıra bilmirdim məsələn. Mən indi bu gün vaxtım vardı, gəlib baxa bilmirəm. Sən özün vlogger adlandırsan, 120 dənə baxışım var, 60 dənə də abunəm var. Nə bloggerdən? Gedə bilərəm. 9 dənə bizdir də, 3 dənə problemi mən atmışam. Bu həftə bir dənə ekonometrikadan qiymət ala bilmədim və bu da həftənin son qiyməti idi. Spoiler idi, daha nəyinə baxsın? Düzdür, sən qulaq asmırdın nə deyək? Orada çox şey yoxdur. Qulaq asmırdın. Çox şey demədim yəni. Amma spoiler idi. Heç nə demədi, aldım. Several days later. Bank işindən yenə seminara hazırlaşmışdım, amma kitabdan oxumuşdum. Sən demək kitabdakı mövzu sırası ilə mühazirədəki mövzu sıraları eyni deyil imiş. Nəysə, müəllimə dedim ki, müəllim, səhv mövzusunu öyrənmişəm. Onlar da şimdi dedi, hansı mövzusunu? Dedim, maliyyə bazarlarının nəzarət palatası. Dedi ki, palata artıq yoxdur. Dedim, bu nə mənaya gəlir? Dedi, palatanın prezident ləğv eləyib, artıq bu mövzuda tədris olunmur. Yəni, mən lazımsız bir şey öyrənmişdim. Və dərsi də danışmadım, qiymət də almadım, amma bu mənə dərs oldu. Gələn dəfədən artıq mövzuların adına diqqətlə baxacağım. Bu magistrlər. Getmişəm magistrlərə, bilirsiniz, orada seminar yoxdur. Oradan çox mühazirələr keçirik, özləri... The next day. Bugün 7 mart idi. 8 mart üçün oğlanlarımız bizə heç bir hədiyə hazırlamamışdılar. Amma Əzənin sinif yoldaşı İskəndər bizə gül almışdı. Həyatımın ikinci gününü aldım. İkisi də eyni adamdan idi. 2 days later. 8 mart dərs olmadığı üçün yenə 3-cü gün dərsə getmədik. 4-cü gün universitetə gəldik. Bugün heç kefim yox idi. Çünki özümü yaxşı hiss eləmirdim. Normalda universitetə gələndə kefim açılırdı. Amma bu dəfə belə olmadı. Və 2 dərs kefsiz halda oturdum.
Sonra üçüncü ders rəqabət strategiyası geldi və biz yenə qrup işi hazırlamışdıq. Digər qrupdan Nihat işlərini təqdim elədi və mən onun təqdim eləmə bacarığını bəyənmədim. Özünə də iradə olaraq bildirdim ki, Nihat, sənin təqdim eləmə bacarığın çox aşağıdır və auditoriyanı özünə cəmləyə bilmirsən. Amma o mənim iradımı qəbul eləmək istəmədi və dedi ki, mən auditoriyanın səviyyəsinə uyğun olaraq danışıram. Nəysə, sonra biz öz işimizi təqdim eləyəndə Nihat bu sözümdən çox əsəbləşmişdi deyə biz də səhv axtarmağa çalışdı və biz ondan biraz mübahisə elədik. Bu mübahisədə sözün əsl mənasında mənim kefimi açdı. Göstərdi yaxın misal. Hətta bizim komandan fikrincə onların dediyinə əsasən bu iş şirkət deyil, lideri təqib edən şirkətdir. Yox, biz elə bir şey deyil. Lideri təqib edən, nəyə görə dəmək lazımdır ki, nəyə görə heç kimi dinləməm. Əvvəlcə bunu deyərkən komanda yoldaşlarımın fikri var, bir dənə mən təqdim edeyim. Fikrimi sonra siz eləyərsiniz, çünki dinləmə bacarığından danışdınız. Əziz qrup yoldaşınız. Və ilk öncə bunu vurgulayaq ki, biz artıq danışmağa başlayanda, bu arada göz kontaktı qurmaq söhbətlərdə çox böyük faktor daşıyır, hesab daşıyır məsələn. Deməli, biz başlayanda dedik ki, niş şirkətlərin bir neçə baxış açısı vardır ki, həmin burada da Skynet'dən onlardan daxil oldu. Məsələn, dedik, Fuji olsa da tanınmış şirkət, buna necə niş şirkət deyəsən fikirləşirsən, amma məhz müəyyən demografiya üçün deyildi, artıq bu niş şirkət sayılır. Və yeni girmiş şirkətlər onsuz da cürəndə niş şirkət sayılmış olur və buyurun. Daha sonra lidera çevirilir. Onsuz da əzizdə başlayan Tesla'dan, iki Tesla məşhurdur, onsuz da liderdir. Skywall'da ondan sadəyə olaraq... Heç rəqib belə olmaq istəmir, çünki onun istehsal edildiyi məhsulları da istehsal edilmir. Bu cümlələri özünüzdə istifadə etsəydik. Demişdi də, onsuz da dedi də onu. İkinci şirkətin Tesla'ya rəqib olmaq fikri, bunu əlimizə, vicdanımıza qoyaraq deyək, bu ifadə işlədildi mi o təqdimatda? İşlədildisə, biz tamamilə lazımdır. Onu işlədiməsə də başa düşülür. İşlədiməsə belə başa düşülürdü. Bu ifadə işlədildi mi? Sualına cavab verməyə xayiş edirəm. Çox xayiş edirəm. Bu ifadə işlədildi mi? Sən sırf bizdən dirəkmək üçün... Başa düşülürdü də nə demək istərdim? Sən diqqətlə qulaq assaydın, onsuz da başa düşərdin biz nə deyirik. Biz Nihada tənqid deyəndə o auditoriyanın səviyyəsini müəyyən qədər lağ eləməyə çalışdı. Mən də bilirəm ki, auditoriyanın səviyyəsi hamımız üçün qurdur, hamımızın şüuru var və müəyyən cümlələrdə başa düşə bilərik. Yəni, bu səbəbdə hərası ki, məncə haqqdır. Yəni, başa düşmədinsə o sənin problemində artıq. Razısınız da tanışmışsınız. Biz şirkətləri kifayət qədər geniş dinlərə çəkdirdik. Araşdırması da daha dəyərlidir. Bu da mənim 3 həftəlik universitet həyatım. Mən videonu çəkərkən çox əylənmişdim. Ümid edirəm siz də izləyərkən bir o qədər əylənmişsiniz.